Azərbaycan ordusunun mövqeylərini atəşə tutmaqla beynəlxalq qüvvələri, beynəlxalq ictimaiyyəti, nə bilim, ölkələri, iri dövlətləri ki, hansı ki bu prosesdə vasitəçi kimi iştirak etmək istəyirlər, onların diqqətini bura yönəltmək və onlara sübut etmək ki, burada münaqişə bitməyib. Və masada da mən əminəm ki, ermənilər belə deyir. Əminəm ki, məsələn, Nikol Paşinyanla onun komandası bu cür deyir. Biz Qarabağdakı ermənilərlə bu məsələni müzakirə edə bilmirik. Bəs necə edə bilmirlər ki, Azərbaycan hökumət nümayəndələri ilə, dövlət nümayəndələri ilə bu və ya digər formada danışıqlarda iştirak edən, köçürülmə prosesində iştirak edən erməni belə deyə, liderlərdən birini ki, Qarabağda nüfuzludur, Vitali Balasanyanı həbs edirsiniz. Artıq bəllidir ki, sizin məqsədiniz Qarabağdakı ermənilərlə, ermənilərlə azərbaycanlılar arasında olan danışıqlarda, görüşlərdə iştirak edə biləcək nüfuzlu şəxsləri zərərsizləşdirmək və prosesi yenidən müharibə havasına aparıb çıxartmaqdır ki, bununla da ermənilər daha artıq vaxt qazanmağa çalışırlar.